Diqqətinizə çatdırıram ki, ötən gündən etibarən xarici ölkədə təhsil almış həkimlərin dövlət tibb müəssisələrində işə qəbulu daha bir il uzadılıb. Bu o deməkdir ki, xarici ölkədə təhsil almış həkimlərin dövlət tibb müəssisələrində işə qəbulu 2024-cü ilədək davam edəcək. Bu qərar əhalinin icbari tibbi sığorta çərçivəsindən xidmətlərə çıxış imkanlarını genişləndirməyə, təbib tabiçiliyindəki dövlət tibb müəssisələrində kadr çatışmasının aradan qaldırılmasına və müasir müalicə üsullarını tətbiq etməyə imkan yaradacaq. İndiyədək icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tibb məsələlərində ixtisası kadr çatışmasının aradan qaldırılmasına dair 2022-2023-cü illər üzrə proqramı çərçivəsində xaricdə təhsil olan həkim mütəxəssislərin təbibin tabeli məsələlərində işə qəbulu aparılıb. Bu proqram çərçivəsində həm regionlarda, həm mərkəzdə yerləşən tibb müəssisələrimizdə 60-dan yuxarı xaricdə təhsil almış azərbaycanlı həkimimiz işlə təmin olub. Biz əvvəldən bu yola çıxdığımızda bizim hədəflərimizdən biri oydu ki, Azərbaycan səhiyyəsində dövlət və özəl tibb müəssisələri arasında olan rəqabəti yaradıq. Yəni, özəl müəssisələr Azərbaycanda Azərbaycanda fəaliyyət göstərən, dövlət tibb müəssisələrində göstərilən tibbi xidmətdən fərqli xidmətlər göstərmirdilər. Amma dövlət tibb müəssisələrində bu xidmətlər daha keyfiyyətli şəkildə göstərilməyə başladıqdan sonra və vətəndaş icbari tibbi sığorta xidmətlər çərçivəsində dövlət tibb müəssisəsinə müraciət edib, özəl müəssisəyə getdikdə ödənişli xidmət almaq məcburiyyətində olurdusa, dövlət müəssisələrində bunu ödənişsiz şəkildə icbari tibbi sığorta xidmətlər çərçivəsində əldə edə bilir. Artıq özəl müəssisələrə müraciət sayı bir qədər azaldı və məcbur olaraq özəl tibb müəssisələri belə öz keyfiyyətlərini, göstərdiyi tibbi xidmətin keyfiyyətini artırmağa məcbur olacaqlar.